Salam aleyküm kardeş. Ne var ne yok, ne tersin? Atpam ne bilmiyorlar? Aliyev Nurlan. Aliyev Nurlan, Jolan. Aliyev Nurlan. He, Allah sana sağ olasın. Hala kaçkınsız. Kaçkındım, yerdeyim. Diğeri sen, kuzanlı sen. Evet. He. Demek ki eşliğime göre 190 manat size şamil olur. Evet. Almışsınız da. Evet. He, bildiğiniz için karantina bağlı. Cənab Prezident ölkə başçısı bütün hər bir kasıb ailələrə 190 manat şamil etsiz də düşüb bildiyimə görə. Razısınız da dövlətinə? Bəli, razı. Görürsüz karantinlə bağlı evdə qalın, sağlam olun. 190 manat da indi az vəsaitlərdir. Heç olmasa 2 sumka aynı nədir. Müfəqqət çətinlikdir. İndi koronavirusla mübarizə aparırıq. Narazı deyəsən ha? Xeyr. Allah canınızı sağ olsun. Başqa bir yerdə işləyirsiniz? Xeyr, işləmirəm. Heç bir yer işləmirsiniz? Nəsə kusurunuzdanız var, xəstəliyinizdanız, probleminiz var. Və nə yaxşı işləmirsiniz? Fəhləli işləyirəm. Hə, günəmizdir, günəmiz. 10 manat, 15 manat qəd çay pulu. Hə. Qardaş, sağ uzun ömür can sağlar edirəm. Sən ki, elə itinmirsən, dövlət verdi az da soxsa, çox qəbul elə. Yəni, müvəqqəti çətinlikdir. Evdə qalın, sağlama. Özünüzdən müqayət olun. Çalışın, özünüzü qoruyun. Sağ ol. Sağ ol, yaxşı yol.